Fövqəladə Hallar Nazirliyinin nüvə və radioloji fəaliyyətin tənzimlənməsi üzrə dövlət agentliyi ölkədə radiasiya təhlükəsi ilə bağlı əhalini maarifləndirmə işləri aparır. Biz Atom Enerjisi üzrə beynəlxalq agentliklə birgə belə bir layihəni həyata keçirmək planlaşdırırıq ki, müxtəlif buqletlərin və ümumiyyətcə əhalinin maarifləndirilməsində müasir yanaşmaların tətbiqi ilə bağlı belə bir layihə həyata keçiririk ki, bu maarifləndirmə işinin daha müasir tələblərə uyğun həyata keçirək. Maarifləndirmə işləri ilə bərabər həm də ərazilərin müxtəlif tullantılardan təmizlənməsi işləri həyata keçirilib. Radioaktiv tullantılar, təbii radionukleidlər də çirklənmiş, kömür tullantıları və digər tikinti materialların qalıqları və digər növ tullantılar yığışdırılaraq Bakı-Şamaxı yolunun 30-cu kilometrində yaxınlığında orada birisi ki, Fövqəladə Hallar Nazirliyinin izotop xüsusi kombinatı yerləşir. Bu kombinat ölkə ərazisində yaranan radioaktiv tullantıların qəbul edilməsi, zərərsizləşdirilməsi və təhlükəsiz olaraq saxlanılması və basdırılması ilə məşğul olur və həmin kombinatın ərazisinin yaxınlığında da bu tullantılar yod zavodundan təmizlənmiş, yığışdırılan tullantılar basdırılmışdır. Demək olar ki, bütün sahələrdə, tibdə müxtəlif müayinələr, təhlükəsizlik üçün müxtəlif yoxlamalar aparan cihazlar ionlaşdırıcı şüalar yayır. Amma bunlar insan orqanizminə təsir baxımından heç bir əhəmiyyət daşımır. Neft sənayesi, kimya sənayesi, digər sənaye növləri eyni zamanda tibbi məqsədlərlə ionlaşdırıcı şüalanmalardan istifadə edilir. Artıq kənd təsərrüfatında bu layihələrə qoşulmuşdur. Yəni, yonlaşdırıcı şüalanmaların tətbiqi digər ölkələrdə olduğu kimi, yəni müasir texnologiyalar Azərbaycan Respublikasında da tətbiq edilir və bununla bağlı təbii ki, müxtəlif radioaktiv materiallar, radioaktiv mənbələrdən istifadə edilir. Hal-hazırda ətraf mühiti çirkləndirə bilən, belə deyək, hiss olunacaq dərəcədə və yaxud əhəmiyyətli dərəcədə ətraf mühiti çirkləndirə bilən fəaliyyət, radioloji fəaliyyət ölkə ərazisində yoxdur. Azərbaycanda neft və qaz hasilatı geniş yayıldığından həmin məhsullar da təhlükə yarada bilir. Neftlə birgə çıxarılan lay suyunun tərkibində təbii radionukleidlər mövcuddur və sonradan bu lay suyundan onlar çökmə yolu ilə müxtəlif avadanlığın üzərində ətraf ərazilərdə toplanıla bilər. Hal-hazırda müasir texnologiyaların tətbiqi ilə bu proseslərin qarşısı alınır, lakin bilirsiniz ki, uzun illərdir ki, xüsusilə də keçmiş dövrlərdə yəni ətraf mühitə lazımınca diqqət yetirilmədiyinə görə müəyyən qədər neft qaz çıxarma ərazilərində təbii radionukleidlərlə çirklənmə baş vermişdi. Bu çirklənmə həmin ərazilərdən kənarlara təsiri elə güclü deyil. Müayinələrin aparılması üçün isə müxtəlif cihazlardan istifadə olunur. Radioloji müayinələrin aparılması üçün bizdə müxtəlif radiometrik cihazlar istifadə olunur. Bu radiometrik cihazların mən qeyd edərdim ki, deməli dozimetrlərdir, radiometrlərdir və spektrometrlərdir. Əsasən bu üç növ cihazlar istifadə olunur. Dozimetrlərin vasitəsilə deməli gamma, neytron və rentgen şüalanmanın doza və doza gücünün ölçülməsi mümkündür. Radiometrlərin vasitəsilə biz çirklənmiş ərazilərdə alfa və beta radionukleidlərlə çirklənmə səviyyəsini ölçürük və spektrometrlərin vasitəsilə aşkarlanmış radioaktiv mənbələrin radionukleid tərkibini, yəni onun hansı radioaktiv mənbəyə aid olduğunu müəyyən etməyə bizə bu cihazlar imkan verir. Nüvə və radioloji fəaliyyətin tənzimlənməsi üzrə Dövlət Agentliyi beynəlxalq əməkdaşlıq çərçivəsində ölkəmizin üzv olduğu Atom Enerjisi üzrə Beynəlxalq Agentlik, Amerika Birləşmiş Ştatlarının Enerji Departamenti və digər aidiyyatı təşkilatlarla sıx əməkdaşlıq edir.